Salam dəyərli izləyicilər, sizlərə Xırdalan şəhərinin ən gözəl ərazisində təcili olaraq Əlimyanda satışa çıxmış 2 mərtəbəli 4 otaqlı, kupçalı, sənədləri yəni tam olaraq qaydasında ideal bir həyət evi təqdim eləyirəm. Xırdalan şəhərinin 7 nömrəli məktəbin yaxın bir ərazidə yerləşən gözəl 2 mərtəbəli həyət evimiz satışa çıxdı. Dəyərli izləyicilərimiz, bu ev haqqında ətraflı məlumat almaq üçün Güvən Əmlaka müraciət eləyə bilərsiniz. Bir tək satışı bizdədir. Təqdimat elədim sizlərə ən birinci gözəl böyük ölçüsü olan qonaq otağımızdan. Ətraflı məlumat sizə verəcəm. Yenə nəsə anlaşılmasa bizimlə əlaqə saxlaya bilərsiniz. Profildə mobil nömrələrimiz qeyd olunub. Evimiz qoşa daşla inşa edilib. Bütün pəncərələrin qarşısı tam açıqdır. Heç bir maneəsi yoxdur. Gördünüz, belə bir giriş hissədə böyük bir qapımız yığılıb. Görürsünüz, belə bir qapıdır. Giriş koridor hissəsi isti döşəmədir. Kombimiz buradadır. Səliqəli belə bir gözəl evdir. Həyətimizin üstü qapalıdır. Əlavə olaraq həyətdə 1 tonluq su ehtiyat bakımız var. Görürsünüz, belə bir həyətimiz var. Avtomobil rahatlıqla daxil ola bilir. Qazın, suyun, işığın daimi olan ünvanıdır. Mərkəzi kanalizasiya sistemidir. Bir sözlə çox ideal bir ərazidir. Qapınızın tam yaxınlığında metroya işləyən avtobus dayanacağı var. Məktəbin tam yaxınlığındadır 7 saylı məktəbin. Birinci, ikinci mərtəbədə ümumi sanuzeldir. İkinci mərtəbəyə çıxış pilləkən gözəl mətbəx dalanımız. Baxın, belə bir gözəl, səliqəli bir mətbəximiz var. Həqiqətən də möhtəşəmdir. Mətbəxdə görürsünüz, stol qoyulub əyləşmək üçün. Çox ideal bir evdir. Dəyərli dostlar, satışda sizin də mülkləriniz varsa bizə müraciət eləyə bilərsiniz. Birinci mərtəbənin ümumi sanitar qovşağıdır. İkinci mərtəbədə də var. Qiyməti sizlərə açıqlayım. 78 min manatdır. Real alıcı ilə danışıq yeri var. Ətraflı nömrəmiz qeyd olunub, bir daha deyirəm. İkinci mərtəbədə yerləşir 4 yataq otağı. Baxın. İkinci mərtəbədə koridor sistemimizi, ümumi sanuzelimizi. Birinci yataq otağı, böyük yataq otağını təqdim edeyim. Görürsünüz, belə bir yataq otağıdır. Uşaq otağı. Səliqəli və gözəl. Ümumi sanuzelimiz. İsitmə sistemi kombidir. İkinci mərtəbə ümumi sanuzeli. Yenə böyük yataq otağımız. Qiymət həqiqətən də möhtəşəmdir. 78 min manat. Real alıcı ilə danışıq yeri var. Və növbəti 5-ci otaq. Bu da böyük yataq otağı gedir. Dəyərli dostlar, vaxtınızı ayırıb izlədiyiniz üçün təşəkkürlər.